İfo Xəbər kanalımıza hoş gəlmisiniz. Erməni vandalizmçiləri kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. Xankəndidə gecə saatlarında atışma baş verib. Yeni Sabahaz Armenpress-ə istinadla xəbər verir ki, gecə saat 04:45 radələrində şəhərin Manukyan küçəsində avtomatdan atəş səslərinin eşidilməsi barədə məlumat daxil olub. Daha sonra 36 yaşlı sakinin yaşadığı evin pəncərəsindən atəş açdığı müəyyən olunub. Bədəmə separatçı qurumun polis şöbəsinə gətirilib, o ağır mənəvi sıxıntıda olduğunu bildirib. Tarazlıqda deyil, çünki müharibədən sonra qardaşı hələ də itkin düşmüş hesab olunur.